Əməkdar artist İlkin Əhmədov faydalı saatda. Axşamlar, axşamlar, axşamlar. Müğənni bəstəkarlardan giləyləndi. Yaxşı bəstələr yoxdur. İlkin Əhmədovdan faydalı məsləhət. Brokoli bitkisi. Aha. Nə qədər xeyirli, əhəmiyyətli, keyfiyyətli bir bitkidir. Bugün 18-də ARB-də. İdman vaxtı su içmək olarmı? Bu sualın cavabını faydalı saatda biləcəksiniz. Əsas sponsor Ice Med Klinikası. Sponsor Badamlı.